Bax, Lüboy Mənə rəqib yoxdur. uduzmuşam, yəni deməli var da rəqib. Yəni biz qaydası döyüş elə bir idman növüdür ki, sən bütün necə deyim sənə, bütün levellarda, yəni ki, hər bir urovində sən birinci stoykada, güləşdə, parterdə, yəni ki, hər bir tərəfdə sən özünü yaxşı hiss etməlisən. Yəni ki, bizdən doğrudan bir mükəmməl üzərində işləməlisən ki, sən orada bir səhv buraxmayasan. Yəni Lüboy necə deyim, mən ələyağım mən yaxşıdsa məni yıxıb yerə döyəcəklər. Güləşim mənim yaxşıdsa məni stoykada döyəcəklər. Əgər mənim parterim yaxşıdsa, tutaq ki, məni yerdə bitirib. Prosta ona görə hər bir tərəfdən biz məşqlərimizi yəni 5 gün 5 dəfə hər gün 5 gündə olub 1 2 3 4 5. Yəni biz necə səhər axşam məşq eləyirik. Yəni səhərlər başqa məşqdir, axşamlar başqa məşq. Biz stoyka işləyirik, güləşirik və grappling axırda da həftənin sonu qaçdırıq, sparring eləyirik. Və ona görə də допустим mən indi son döyüşümdən daha aşağıda. İndi mənim grapplingim yəni ki o dərəcədə yəni ki səhv buraxmasaydım mən onu rahat döyəcəydim. Açıqdan aşağıda. Və Lüboy bir necə deyim sənə idmançı bir zəif yer buraxmalı deyil.